Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Bugün yenidən sizləri Mərdəkandan salamlayırıq. Haradayıq Cəmalə? Gəlmişik Bravo Marketin yaxınlığında 11 sotun içində çox qəşəng bir bağı təqdim edəcəyik. İnşallah ki biz bəyəndik, siz də bəyənərsiniz. Möhtəşəm bir bağ evidir. Gəlin buradan başlayaq. Söhbətgahımızdır. Onun yanında garajımızdır. Yaxşı, buradan başlayaq. Kameramız deyir ki, gəlin, gəlin bu tərəfə. Burada 2 maşınlıq bir garajımız var. Mikrofonda bu ses bizim üzerimize düşür. Burada gördüğünüz gibi 2 maşınlıq garajımızdı. Yanında da yay ve kış mətbəximizdir. Mətbəx mebelimiz qoyulub. Döşəməsi istif oldu. Geçenki cam balkonlu əla. Şaylarında da istifadə edə bilərsiniz bağlayaraq. Girişimizdə orada bir dənə artıq əşyalarımızı yığa biləcəyimiz bir yer düzəldirib, içində sanitar qovşağı var. O tərəflərə çox keçməyəcəyik. Burada manqalımız da qaldı. Aa, manqalımız da var orada. Burada yay və qış mətbəximizin yanında qəşəng bir manqalımız var. Qarşı tərəfinə də stol qoyub söhbətgah kimi istifadə edə bilərsiniz. Qəşəng böyük hovuzu var. Hə, hovuzu böyük, daşma çox tipli. Çox böyük. 12 metr uzunluğunda, 5 metr enində daşma tipli 1.60 dərinliyində olan hovuzumuzdur. Əla. Keçək evin içinə. Mən istəyirdim evin içinə keçməmişdən öncə bir də həyətimizin də yaşıllığını göstərək. Hə, həyət. Çünki maraqlıdır. O bir evlərdə divar olur, nə bilim, biraz balaca olur çıxış, amma burada yaşıllığı var. Zeytun ağacımız var. Aa, bayağı bir arxası var imiş. Böyükdür əlbəttə ki, bəs bunu göstərmək istəyirdim. Keçin baxın zəhmət olmasa. Zeytun ağacları, yaşıllığı. Evi tam dövr eləmək olur. Geçənləri var. Yə bilərik. Kameramız gedir fırlanmağa evi. Ev o qədər hamımızın xoşuna gəlib ki, hər tərəfini göstərmək istəyirik. Əyləşməyə burada da yeri var. Evin qarşısı böyük terası. Bu şeydən çıxışdır. Mətbəxdən? Zaldan. Zaldan, mətbəx bu tərəfdə. Mətbəxdən çıxış buradadır. Ya Allah, keçək. Buyurun, siz keçin. Orada evimiz 250 kvadratdır. Girməmiş onu qeyd eləyək və hündürlüyə baxın. 6 metr yarım hündürlük. İndi 100% orada xanımlar baxanda deyəcək ki, o lüstrü kim siləcək? Oradan da kim birinci, siləcək? Birinci problem. Yəni, ilk təmizlik şirkətləri. Bəli. Ara keçək. Mətbəxə yoxsa zala? Fərqi yoxdur. Keçək zala. Geniş, bayaq içəri girəndə də dedim ki, maşallah çox böyük bir zala var. İşıqlı da həm də həyətə çıxışı var, terasa çıxışı var. 57 kvadratlı zalımız. Çox möhtəşəm bir zaldır. Biz ev ümumiyyətlə mənim çox xoşuma gəldi. Rəng tonları da qəşəng seçilib. Düzdür? Düzdür. Neytral rənglər. Keçdik mətbəximizə. Evimiz tam olaraq isti döşəməlidir. Mətbəx mebelimiz qoyulub. Üç tərəfdən də çıxış. Burada da üç tərəfdən həyətə çıxış. Hələ ki, yaxşı gedirik. Burada ümumi sanitar qovşağımız yerləşir. Ay maşallah, nə böyük sanitar qovşağıdır bu. Otaq boyda deyil demək olar ki. Burada bir yataq otağımızdır. Özünün sanitar qovşağı var. Bu otağımızda həm sanitar qovşağı var. Həm dolab otağı var. Bir də pərdəsini mən çəkmək istəyirəm. Evin nə qədər işıqlı olduğunu göstərmək istəyirəm. Gördüyünüz kimi divardan 2 metr məsafədə yerləşir. Günəş işığı da alır. Bu da dolab otağımız. Evdə ümumi 4 yataq otağı var. İkinci yataq otağımız hemen yanında. Gəlir, kameramız gəlir. Gəlin, gəlin, gəlin. Evin çox maraqlı bir dizayn proyekti var. Hər tərəfdə dəyişilir. Burada məsəl üçün 6 metr yarımdır hündürlük. Bir dənə zəhmət olmasa buranı göstərir yuxarıdan.
Oradan o tərəfə hündürlüyü azalır, üç əşdədə. Zalda bir fərqli hündürlüyü var. Demək olar, hər tərəfdə bir fərqli hündürlüyü var. Evin çöldən dizaynı bir ümumiyyətlə geçir. Bəli, qeyri-adidir. Bu da üçüncü yataq otağımız. 19 kvadratlıq bir yataq otağıdır. Burada da sonuncu yataq otağımız var, özünün sanitar qoşağı ilə bərabər. Bəli. 25 kvadratlıq bir yataq otağıdır. Bu da özünün sanitar qoşağıdır. Gəldik bu videomuzun da sonuna. Bəli, gəldik bu videomuzun da sonuna, dəyərli izləyicilərimiz. Evimiz Bravo Market'in yaxınlığında yerləşir. 400-500 metr məsafədədir. Yoldan 200 metr məsafədədir. Belə deyim, çox rahat bir yeri var. Yolu rahatdır. Hər yerə yaxındır, marketə, yola yaxın bir yerdədir. Daimi yaşayış olan bir massivdir. Qazdır, suyu, işığı. Daimidir. Sənədi, çıxarışı. Tamsı. Hamısı qaydasındadır. Bəli. Bəli. Qiyməti isə start olaraq 630 min manatdır. Təbii ki, bu startdır real alıcılarımıza, daimi müştərilərimizə hər zaman endirim edirik və edəcəyik də. Belə, bizi izləməyi və kanalımıza abunə olmağı unutmayın. İlk başda dediyimiz kimi abunə olun, like edin, kommentlərinizi like gözləyirik. Çünki o bizim üçün çox vacibdir. Bəli, ən yəni, azından ora baxıb nə etməli, bəzi səhvlərimiz olur, onları düzəldirik. Nə göstərmək lazımdır əlavə olaraq, onu da bilirik. Belə. Allah alana da, satana da hər kəsə xeyir versin. Bundan Amin. Daha yaxşıları sizə nəsib olsun. Sağ olun, dəyərli izləyicilərimiz. Sağ olun.